Selamünaleyküm. Eşittiğime göre Azerbaycan'la Ermenistan arasında Laçın Kəlbəcər ərazisində olan sərhədlərə Rus əsgərləri yerləşdiriləcək. Bu sərhədin pik nöqtələri biz götürmüşük deyən Ruslar güya ki sülh məramlı, sülh niyyətli biriləri olduğu üçün həmin pik nöqtələri Ruslar tutacaq və Azərbaycanlılar da ermənilər kimi çökəklərə düşəcək. Bu bir şeytani plandır. Əgər Rusiya elə sülh sevərdirsə, onda Gədəbəydəki ən üst pik nöqtələrdə yerləşən erməniləri geri çəksin, mina sahələrini təmizləsin və Azərbaycanla erməniləri eyni məsafədə uzaqlaşdırsın. Rusiya, Amerika və Avropa yenə erməniləri gücləndirirlər, yenə biz siyasət tərəfindən geriləməyə məcbur oluruq.